Döyüşlərdə yaralanan qazi Elçin Səmədov Bakıda əməliyyat edilib. Bununla bağlı məlumat sosial şəbəkədə yayılıb. Qeyd edilib ki, Elçin Səmədovun ürəyində baş tutan əməliyyat uğurla yekunlaşıb. Xatırladaq ki, Suqovşan kəndində baş verən döyüşlər zamanı böyük qəhrəmanlıq göstərərək ürək nahiyəsindən ağır yaralanıb. O, bir neçə gün öncə yaşadığı Qəbələ rayonundan Bakıya göndərilib və silahlı qüvvələrinin baş klinik hospitalına yerləşdirilib.